Bu arada Rusya Ukraynaya humanitar yardım göndermek için beynəlxalq razılıq alıb. Almanya'nın paytaxtı Berlin'de Ukrayna'ya dair dört tərəfli danışıqların iştirakçıları Rusiyanın Ukrayna'nın cənub şərqinə humanitar yardım göndərməsinə dair razılıq əldə ediblər. Lakin ateşkəs məsələsi yenə də həll olmamış qalıb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, Rusiya, Ukrayna, Fransa və Almanya'nın Xarici İşlər Nazirlərinin görüşü barədə açıqlama verərkən deyib ki, tərəflər 5 saat ərzində Ukrayna qarşısında dayanan bütün problemləri müzakirə ediblər. Rusiya tərəfində ATƏT müşahidəsi bizim müştərək təşəbbüslərimizə əhəmiyyətli töhfələr verirlər. Bundan başqa Ukraynada da özlərini lazımi təchizatla təmin etmək səlahiyyətinə malik olan ATƏT missiyası var. Biz həmin missiyanın Ukrayna tərəfdən sərhədə nəzarət etməsi üçün pilotsuz təyyarələrlə təchiz edilməsi barədə müzakirələr aparırıq. Lavrovun sözlərinə görə Rusiyanın Ukraynanın cənub şərqinə humanitar yardım göndərməsi və sərhəddə yoxlanma proseduru da həm Ukrayna tərəfi, həm də Beynəlxalq Qırmızı Xaç Komitəsi ilə razılaşdırılıb. Rusiyanın əsas məqsədi isə Ukraynanın şərqində atəşkəsin əldə olunmasıdır. Statın sonu. Bundan əvvəl rəsmi Kiyev Rusiyanın humanitar yardım pərdəsi altında ölkənin şərqində hökumətə qarşı döyüşən separatçıları silahlandırmaq niyyətində olduğunu iddia edirdi.